Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk edərək bizə dəstək olmanızı xahiş edirik. Müharibənin daha bir epizodu barədə hələ danışmamışam. Yəqin ki, bu söhbət ilk dəfə biz Zəngilan istiqamətində Ermənistanla sərhədə doğru irəliləyəndə və Ağbənd qəsəbəsində bir neçə kilometr qalan vaxt olub. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev yanvarın 12-sində yerli televiziya kanallarına müsahibəsi zamanı deyib. Biz məlumat aldıq ki, erməni tərəfi Rusiya tərəfinə müraciətlə xahiş edib ki, Rusiyanın Gümrüdəki hərbi bazasının kontingentinin bir hissəsi oraya sərhədə Zəngilanı ezam edilsin. Bunu onunla əsaslandırmaq istəyirdilər ki, güya Azərbaycan Ermənistan ərazisinin mehri hissəsini ələ keçirmək niyyətindədir. Hərçənd bizim belə niyyətimiz yox idi. Bununla belə Gümrüdəki Rusiya bazasının çox məhdud kontingenti oraya ezam edildi. Bu operativ informasiya bizdə vardı. Bu hadisə baş verəndən dərhal sonra erməni silahlı qüvvələri Rusiyalı hərbi qulluqçuların arxasından Azərbaycan qoşunlarını atəşə tutmağa başladılar. Orada məsafə çox kiçik idi, buna görə onlar minomyotlardan da atəş açırdılar. Orada biz tələfat verdik. Lakin təbii ki, biz cavab verdik və dərhal Rusiyaya müraciət etdilər ki, Azərbaycan Rusiyalı hərbi qulluqçulara atəşə tutur. Bu dərəcədə alçaqlığı təsəvvür etmək olarmı? Yeri gəlmişkən Rusiya tərəfi sonralar artıq bizimlə kontaktlarda bu hadisəni eyni ilə mənim kimi qəbul edirdi. Bu alçaqlıqdan başqa bir şey deyil. Yəni istəyirdilər ki, biz erməni mövqelərinə cavab atəşi açmaqla Rusiyalı hərbi qulluqçulara ziyan vuraq, onlar öz məqsədlərinə çatsınlar və Rusiyanı bu müharibəyə cəlb etsinlər, deyə ölkə başçısı qeyd edib.